Dansör Turizm podkastının bu dəfə çox fərqli, qadın liderlər üçün çox önəmli və otelçilikdə, qonaqpərvərlikdə qadın rəhbərlər və onların idarə etməsi, ruh halı, eyni zamanda dəyişkən mühitə adaptasiyası haqqında çox maraqlı bir qonağım var. Uzun zamandır ondan müsahibə almaq istirdim. Düşünürəm ki, otelçilikdə özəlliklə qadın liderlər və qadın HR-lar üçün xüsusi maraqlı bir buraxılışımızdır. Qonağım Gülnar Ayeliya Təbrizi. Xoş gəlmisiniz Gülnar. Xoş gördük Havva. Təşəkkür edirəm bu şansı verdiyin üçün. Mənim özüm üçün də siz çox maraqlı bir qonaqsınız. Çünki çox maraqlı bir həyat yolunuz var. Uzun zamandır sizi tanıyıram, izləyirəm və s. Və istəyərdim ki, bu dəyişim və dönüşüm yolunda ən az mənə maraqlı olan suallarımı elə auditoriyama da düşünürəm ki, maraqlı olacaq. Birinci, bu belə deyək də, ümumi olaraq hər zaman bir keçid sualı kimi olur ki, Gülnar kimdir? Və daha sonrasında isə mən suallarıma keçəcəm. Əlbəttə, sevə-sevə. Gülnar qadındır, anadır, 2 gözəl övladım var. Anlasın. Və karyera baxımından deyəsi olsaq, uzun illərdir sırf insanların learning and development, öz inkişafı ilə məşğul olan sahədə işləmişəm. Bunun çox hissəsi düşür otel sferasına təbii ki. Otelçilik mənim həyatımın bir böyük bir məktəbidir, bir universitetidir həqiqətən. Və təbii ki, otelçilikdən sonra da ki, paralel olaraq apardığım sırf qadınlara dəstək, Wu Management, management sözündə mənimki amma Wu Managementdir. Yəni qadınlara ümumiyyətlə liderlikdə, iş həyatında dəstək, qadının həyatının, ümumiyyətlə qadın sikllarının, onun iş həyatına təsiri, qadının cəmiyyətdə qəbul olunması, bu yolda öz töhfələrimi, öz dəstəklərimi verməyə davam edirəm. Çox xoşdur. Gülnar, öncəliklə belə deyək də, kənardan həyatınıza baxanda, illər öncəsində, pandemiyadan öncə bildiyim qədərilə, Four Seasons kimi, belə deyək də, bütün otelçilərin xəyalı olan bir oteldə çox gözəl bir karyera sahibi bir qadın və bir anda qərar verir ki, korporativ həyatı dayansın. Bu necə baş verir ümumiyyətlə? Bu sual gələndə bütün bədənimlə hiss edirəm. O qədər çətin və eyni zamanda bir rahat bir qərar idi. Birincisi ona görə yox ki, hansısa bir brenda görə və yaxud hər hansı bir iş həyatında nəsə bir çətinlik var idi. Yox, sadəcə bir pauza vermək istəyirdim. Birinci niyyətim o idi ki, pauza vermək istəyirdim. İkinci qızıma hamilə idim. Sırf istəyirdim ki, bir müddət özümə dönmə yolunda özümə bir pauza verim. Ancaq bu pauza məni doğrudan da başqa yerlərə apardı. Hətta o zaman mənim şansım var idi ki, analıq məzuniyyətinə çıxdım. Eynən. Ancaq nəsə bir güc gəldi həmin zaman ki, yox, mən ümumiyyətlə korporativ həyatı dayandırmaq istəyirəm. Və əsasən orada məni qıcıqlandıran, trigger edən nə idi? Korporativ həyatda istər-istəməz korporasiyanın sifəti olmalısan, onu təqdim etməlisən. Mən bir o pauzada istəyirdim, tapım görüm, Gülnar ümumiyyətlə bu cəmiyyətdə heç bir korporasiyasız, heç bir brend adı olmadan özü kimdir? Ona görə də bu çox ciddi əslində fərqindəlikdir. Çünki zaman-zaman korporativ sektorda olan hər kəs düşünürəm bu belə deyək də burulğana düşür ki, heç o özünə sual vermir ki, mən təklikdə kiməm? Misal üçün soruşanda ki, sən kimsən? Öz korporativ kimliyi ilə adətən geri dönüş edir. Və bu prosesdə təbii ki, buna gələn bir yol olur. İnsan durduq yerdə demir, aha, mən indi hamiləyəm və işdən çıxım. İlk siqnal nə idi? Misal üçün, hal-hazırda bu dönəmdə olan bir qadın necə başa düşsün ki, hə, bax, o siqnaldır və mən bu addımı atmalıyam həqiqətən də. Birincisi, mənim sözlərimi məsləhət kimi heç kim qəbul eləməsin. Çünki həqiqətən hər kəsin həyat yolu unikaldır. Bəzən elə bir şey var ki, mənim üçün aktualdır, amma başqası birisi üçün yox. Birincisi, safety, o təhlükəsizlik çox önəmli idi və mən bir qadın olaraq özümü yetərincə təhlükəsiz hiss edirdim ki, korporativ həyatın verdiyi stabil gəlirdən, stabil ünsiyyətdən, stabil inkişafdan kənara çəkilim. Və yəni bu həvəsləndirməyə çalışmaq istəmirəm kimsə həqiqətən.
mənim sözlərimi məsləhət kimi qəbul eləsin. İkincisi mənə gələndə, sırf mənim unikal öz hekayəmə gələndə, mənim ilk trigger də ilk nədən başladı? Ümumiyyətlə illər boyu mənim işim nə idi? İnsanlara dəstək. Və ilk zamanlar hardasa 12 il mən otel sferasında birbaşa işləmişəm. Sonra layihə bazalı və həmin o müddət ərzində insanlar mənə müraciət edəndə baxırdım ki, yəni кейsləri analiz edərkən və yaxud da ki, müxtəlif otel daxili baş verən sırf insan resurslarına aid keysləri müşahidə edərkən baxırdım ki, çox vaxt qayda-qanunlar individualı pərdə arxasına alır və hər kəs çalışır olan vəziyyətə uyğunlaşsın, nəinki individual olaraq. Və mənim üçün çox maraqlı idi ki, necə edə bilərəm korporativ bir mühitdə bir insanın individual gücünü, onun ümumiyyətlə gücünə fokuslanmaq, nəinki neqativ və yaxud onu geriyə aparan cəhətlərinə. Biraz elə başlamışdı o yöndə ki, mən özüm hətta işləyə-işləyə belə bir fikirlər qururdum, planlar qururdum ki, bəlkə özümün bir strategiyamı çıxarım və yaxud da ki, bir qadın olaraq, ən çox da qadınlar məni çox necə deyim, bu işi həvəsləndirirdilər. Biz qadınıq, biz siklla yaşayan belə varlıqlarıq, deyilmi? Biz hər gün eyni ola bilmirik. Mənim üçün maraqlı idi ki, mən özüm nə cür edə bilərəm ki, qadın iş həyatında özünü itirmədən, öz mərkəzində qalaraq yenə də işini görsün, pulunu qazansın, yenə də lider olsun. Ancaq eyni zamanda özünü itirməsin. Və elə yavaş-yavaş yığıla-yığıla həmin bu hisslər mi deyim, güc gəldi və bir gün və qızımın dünyaya gəlişi də məncə böyük bir çık idi ki, bu qərarı alım. Günay, əslində çox önəmli bir detal var ki, 12 illik bir hospitality backgroundu var. 12 ilə dönüb baxanda bu qonaqpərvərlik sizi böyütdü ya yordu? Hansına daha çox uyğunlaşdıra bilirsiniz? Əslində mən bütün həyat təcrübələrinə o cür baxıram ki, hər şey bizim inkişafımız üçündür. Yorulmaq həmişə var. Evdə də var, evdə də oturursan yorulursan. Ən çətin iş evdədir. Yəni mənə görə həqiqətən böyük bir inkişaf idi, böyük bir genişlənmə idi, expansion. Və otel sferası əgər ora doğru yanaşanda, ümumiyyətlə hospitality, nəinki işi qoy qırağa, həyat keyfiyyətini insanın dəyişir. Eynən, çox razıyam. Ona görə məncə böyümə, ancaq böyümə. HR rəhbərləri mənim bu sektorda ən çox tənqid etdiyim insanlar məhz HR-lardır və buna da bir səbəbim var. Belə ki, mən həyatımda çox nadirən həqiqətən də bir HR-ın ən aşağı pozisiyada olan işçidən tutmuş, rəhbər pozisiyaya qədər olan işçini tanıdığının şahidi olmuşam. Və çox neqativ bir təcrübə də yaşamışam ki, daha aşağı pozisiyada olarkən görülməmişəm. Bir pozisiya daha yüksək vəzifəyə təyin olunan kimi eyni adam məni adımla çağırıbdı və hətta məncə bu mənim travmamdır. Trigger oluram bu detala. Və mənə çox maraqlıdır ki, baxın, HR insan sarrafı türklər demiş, insan sarrafı olmalıdır deyirik. İnsanların məhz o inkişaf və öyrənim başlanğıcında əslində ən önəmli detaldır. Bu istiqamətdə mən öz təcrübəmdə çox gözəl bir qadını nümunə verə bilərəm. O Azərbaycanda deyil artıq. O 15 il əvvəl mənim həyatıma toxunubdu və mən ondan sonra bəlkə də çox adamı qəbul edə bilmirəm. Fairmont otelində çalışdığım zamanlar orada bir HR direktor var idi, Sonya Flood. Və mən orada ofisiant işləyirdim. Və o qadın ofisiantından tutmuş, kimi yolda görürdü, biraz üzgün, biraz keyfsiz, dərhal yaxınlaşırdı və onun keyfini açmaya çalışır. Sən niyə burada üzgünsən? Və o qədər otelin daxili siyasəti ilə işçini daxili qonaq olaraq qəbul edirdi ki, mən onda gördüyüm o şeyi bir növ sanki hər kəsdə axtarmağa başlamışdım. Başqalarının emosiyasını daşımaq çox çətindir. Özəlliklə də nəzərə alsaq ki, hər kəs bütün problemi, meneceri ilə bağlı problem var, qaçır HR-a. İşlə bağlı problem var, qaçır HR-a. Ya da menecer bu işçi ilə bağlı nəsə lazım olursa, birinci HR-a gəlir. HR-da da bir şey yox. Mənə aid olmayan hər şey məndədir. Bu emosiyaları daşımaq çox yorucu deyilmi? Ya bunun necəsə tənzimlənməsi olurmu? Ya da bunu hər kəs mi daşıyırmı həqiqətən?
Çox individual bir əslində ümumi də cavab verə bilərəm buna. Ki, ümumiyyətlə HR, human resources-da sözü mənim xoşuma gəlmir. Çünki insana bir resurs kimi baxılır. Yəni və bir human ümumi baxılır. Amma get-gedə bu dəyişir. People and culture adına keçirilir və yaxud da ki people management başqa bir. Yəni insanın personal approach-da individual yanaşması daha çox üzə çıxır. Çox Azərbaycan üçün bir başqa cavabı var həmin bu sualın. Beynəlxalq təcrübəmə görə biraz başqadır. Amma sırf Azərbaycana fokuslansaq, bizim HR ümumiyyətlə keçid dövrünü yaşadı. Keçid dövrü və HR-ı əvvələ həmişədən nə idi onun labeli, onun damğası da, yəni pulları, maaşları ödəsin, çox administrativ işlər görsün. İşə götürsün, işdən azad eləsin. Və bu nə qədər olmasa da DNK-da, HR-ın DNK-sında yaşayır. Hələ də yaşayır, hələ də davam edir. Ancaq gəlir emosional sağlamlığa. Mən burada buna ad verirəm psixoloji təhlükəsizlik, psychological safety. Psixoloji təhlükəsizlik odur ki, işçi həmin mühitdə özünün maksimum potensialını üzə çıxara bilir. Və bu o demək deyil ki, o həmişə kefi kökdür, həmişə yaxşıdır. Yəni biz insanıq, bizim həyatımız davam edir evdə. Kiminsə uşağı xəstədir, kiminsə nə bilim tək baxır ailəsinə, kiminsə həmin günü deyil, nəsə də ola bilər, deyilmi? Kimsə menstruasiyasını yaşayır, hər şey ola bilər. Və HR-ın rolu çox vacibdir əslində bunda ki, insanların yəni menecerin görmədiyini, menecer də HR olmalıdır belə baxanda. Çünki birinci ələnmə, birinci filtr menecera gedir çıxır. HR-ın işi doğrudan da çətindir əslində. Əgər emosional təhlükəsizliyi, psixoloji təhlükəsizliyi yaratmaq üçün HR gərək ki, bütün menecmentlə bir-birini dəstəkləsinlər. Çünki tək HR-ın üstünə bunu atmaq da olmaz. Təbii ki, ağırdır. Çox nümunələr olubdur ki, individual olaraq yaşanmış bir hadisə, mən ad vermədən təbii ki danışacağım, hadisə HR-ın dəyərləndirilməsi içərisində bir cür dəyərləndirilibdir, ancaq ümumi vəziyyət içərisində bir cür dəyərləndirilibdir. Burada mənə elə gəlir ki, iş bölgüsü çox önəmlidir. Həqiqətən otellərdə bəzi vəzifələr olmalıdır ki, sırf bunu hələ ki o keçid dövründə dəstək olması üçün, bu psixoloji təhlükəsizliyi təmin etmək üçün neytral bir insan olsun. Neytral. Bu neytral insan necə tənzimlənir? Çünki belə deyək də, insan duyğusal varlıqdır. Yəni mənə görə neytral insan anlayışı yoxdur. O mütləq ki, kimisə daha yaxın özünə hiss edəcək. Bu neytrallığı deyək ki, bu standartda necə qoruya bilər o insan? Öz təcrübəmdən deyə bilərəm. Mən inkişaf və təlim və inkişafa baxardım və təlim və inkişaf odur ki, korporativdən gələn məlumat məndən keçir və gedir işçi heyətinə. Deyilmi? Və orada böyük filtr mən rol oynayırdım. Və həmin o neytrallığı mən nə cür qorumağa çalışırdım özümdə. Və düz deyirsən ki, tam neytral qala bilmirsən. Çünki yenə də korporativ və günün sonunda bu şirkətə pul qazandırmalısan və günün sonunda bu işçini də xoşbəxt saxlamalısan ki, çıxıb getməsin. Onun da böyük xərcləri var. Və elə konfliktlər də o zaman baş verirdi. O zaman baş verirdi ki, bəzən işçini emosional dəstəkləyirsən və başa düşürsən, özündən keçirirsən. Çünki özün də bir vaxt o vəziyyətlərdə olmusan. Ancaq bunu bəzən sübut edə bilmirsən. Böyük necə deyim, rəhbərlər belə. Amma təcrübə böyük rol oynayır. Yəni mən özümün ilk təcrübələrimdə doğrudan da itirirdim bu vəziyyətlərdə, itirirdim. Yəni bir andan da bilirsən necə özünün o bildiyinə güvən yarananda irəli getmək olur. Amma təcrübəmi müəyyən o sonrakı mərhələlərində belə deyim, daha güvənli idim deyə, daha təcrübəm var idi arxamda. Mən bilirdim ki, hansı sözü filan kəsə nə cür çatdıra bilərəm. Hətta bir menecerim var idi, deyirdi ki, convince me. Məni inandır ki, sənin yanaşman doğrudur. Yəni
bunu kimisə inandırmaq üçün çox güclü bir bazan olmalıdır arxanda və кейslərin yetərincə keys yaşanılmışlığın olmalıdır ki, həmin o insanın vəziyyətini, halını, individual vəziyyətini doğru şəkildə rəhbərlərə çatdıra biləsən. Ötən illərdə bir neçə dəfə işlə bağlı, otelçiliklə bağlı bir neçə müsahibələrdə iştirak etmişdim və bütün bu müsahibələrdə ən çox aldığım reaksiya bu idi ki, niyə rəhbər vəzifələrə deyil də məhz daha limitli sahəyə fokuslanırsınız və çox qısa bir müddətli 4 aylıq bir baş menecer təcrübəm oldu regionlarda, region otellərində. Və mən başa düşdüm ki, mənim üçün çox çətindir ailə, uşaq, həyat yoldaşı və bu iş balansını məhz baş menecer vəzifəsində olaraq qoruya bilmək. Sistemin içində qadın özünü necə qorumalıdır? Yəni mən düşünürəm ki, bəlkə də mənim təcrübəm az idi deyə mən özümü qoruya bilmədim ya da bəlkə də mən daha sistemsiz yerə sistem qurmaq üçün getmişdim deyə mənim bu enerji resursum buna icazə vermədi. Ya da bəzən sadəcə düşünürəm ki, bu mənim hal-hazırda prioritetim deyildi və ona görə də o istiqamətə fokuslanmaq istəmədim. Bir qadın olaraq özəlliklə hospitality kimi hər saniyə dəyişən, hər saniyə fərqli insanları və fərqli mədəniyyəti, bəzən də fərqli, bəzən olur ki, misal üçün ölkədə trend dəyişir, dünyada trend dəyişir və sən o trendə adaptasiya olmasan uduzacaqsan. Bu sistemin özündə bir qadın özünü necə qoruya bilər? Əslində bu sualı özüm üçün də verirəm. Elə bir sualdır ki, həqiqətən bütün bədənim hiss edir o sualı. Çünki o qədər önəmli bir vəziyyətdir həmin o hal. Mənə görə təhlükəsizlik çox önəmlidir. Qadın nə qədər özünü təhlükəsiz hiss edir. Bəzən təhlükə sözünü deyəndə Azərbaycanda başa düşülür ki, şiddət, nə bilim filan. Xeyr, təhlükəsizlik sadəcə hətta baza ehtiyacların tamam ödəyə bilməməsi belə təhlükədir. Yəni əgər mən olduğum yerdə aclığımı dilə gətirə bilmirəmsə, artıq təhlükədir. Bu evdə də baş verə bilər, iş həyatında da. Bunun balansını qorumaq mümkün deyil, belə deyim, bəri başdan. Ümumiyyətlə, dünyada, həyatda mən inanmıram ki, balans diye bir şey var. Heç təbiətdə belə yoxdur, deyilmi? Bəlkə də gecə-gündüz bərabərliyi bir saniyə baş verər o balans. Sonra yenə hansısa bir-birini istəyir. Və mən özüm öz təcrübəmdən, elə mənim də keçən il bu belə bir təcrübəm olmuşdu ki, təhlükəsizlik, öz şəxsi təhlükəsizlik boundariesdə, o sərhədlərin içərisində mən hansı məsuliyyəti üzərimə götürə bilərəm? Birincisi, çox təəssüflə deyə bilərəm ki, bir qadının cəmiyyətdə işləməməsi, evdə olması onu işsiz kimi qələmə verir. Və bu da oturubdu DNK-mıza. Biz sanki evdə oturanda yararsız, cəmiyyətdə faydasız bir insan kimi qələmə veririk. Bu özü bir təhlükədir. Bu neyinir? Bu deyir ki, mən tez bunu həll edeyim, qaçım iş həyatına geri. Özü orada başlayır konflikt. İnsan özündən konflikt. Bir insanın ən böyük düşməni əslində içindəki özüdür. Əlbəttə. Və təbii ki, biz qadınlar cəmiyyətin çox vaxt cəmiyyətə yazılmaq, yəni uyğunlaşmaq bizim üzərimizə düşür. Və mən onu demək istəyərdim ki, misal öz təcrübəmdən deyəcəm. Yenə də məsləhət deyil, sırf təcrübə paylaşıram. Keçən il mən böyük bir proje götürmüşdüm sırf otel sferasında. Və mən gedirəm və çox vacib bir görüş var. Çox vacib bir görüş və həmin gecə mənə zəng gəlir Bakıdan ki, qızımın ilk menstruasiyası günüdür. Menstruasiya, yəni aybaşı günüdür. Və mənim 2 yolum var. Ya iclası təxirə salıram, gedirəm qızımın yanına, onun yanında olmaq istəyirəm və yaxud da ki, qızımı yola verirəm, nə cürsə də onu təşkil edin, qalaram işimin başında. Yenə də təhlükəsizlik hissinin nə qədər önəmi var o. Mənim üçün orada təhlükə nə idi? İşimi itirmə təhlükəsi. Amma bu, o təhlükə olaraq mənim qabağımı kəsə bilməzdi. Və mən çox açıq şəkildə öz qrupumuzda yazdım ki, mən qızımın yanında olmalıyam, mən təxirə salıram bu iclası. Çox sağ olsun ki, şirkət rəhbərləri də bunu çox normal dəstəklədilər. Amma sözümün canı odur ki, ola da bilərdi ki, dəstəkləməsin və mənim özüm də qorxum və o qorxudan evdəki rolumu, necə deyim,
Gözəl. ignore eləyim. Və balans ümumiyyətlə o söz var türklərdə də deyəsən kariyer də yaparım, Çocuk da çocuk da yaparım. Qadın edər, qadın hər şeyi bacarar. Sadəcə bəzən bazı ehtiyaclarımızı həqiqətən göz altı deyirlər, yox, Göz ardı. göz ardı etməməliyik. Çünki bazı ehtiyacları qarşılanmırsa, o minimum bazı ehtiyacları, təhlükəsizlik hissi yoxdursa, qadın nə evdə verimli ola bilir, nə iş həyatında. Və hospitality-də də özün dediyin kimi 24/7 bir işdir. Eynən. Balansı, sərhədləri qorumaq çox önəmlidir ki, mənim artıq iş saatım bitdi və yaxud da ki, mən işimi bugün gördüm və artıq fokusum, prioritetlərim başqadır. Çətindir, mümkündürmü? Yenə də individual yanaşma ilə mümkündür. Mən əslində hal-hazırda çox önəmli bir fərqindəlik yaşadım ki, bu təcrübəni yaşadığım dönəmlər mənim uşaqlarımın yaşı çox aşağı idi. Səhv eləmirəmsə 4 yaş birində idi, 2 yaş birində idi və mən bununla paralel həm də özümü çox günahlandırırdım ki, onların yanında ola. Hərçənd onlar mənlə bir oteldə qalırdılar. Amma yenə də özümü günahlandırırdım ki, məsələn, yaydı, onlar hal-hazırda dənizdə üzür və mən bu təcrübədən qalıram. Çünki mən ofisdə oturmuşam pencəkdə və mən işləyirəm və mən uşaqlarımın o təcrübəsini qaçırıram və bacım onlara nəzarət edir, ya qaynanam onlara nəzarət edir. Amma bir yanda içimdə özümə etiraf edə bilmədiyim bir şey də var ki, mən onların yanında olmalıydım və mən bəlkə də ondan sonra dedim ki, yox, mən heç vaxt otel meneceri olmayacağam. Bunu istəmirəm və ən yaxşısı elə satışda və marketinqdə qalmaqdır və oradan yuxarı getmək. O da bu fərqindəliyə nə vaxt yaşamışdım? Bir müsahibədən birində mənə bu sual verildi ki, sizin bu təcrübəniz var, niyə buradan o tərəfə addımlamaq istəmirsiniz? Mən gördüm ki, sizin dediyiniz məsələ satış və marketinq mənim təhlükəsizlik zonamdır. Yəni orada mən iş saatına stop deyə bilirəm. Amma baş menecer təcrübəmdə belə pis çıxmasın, oteldə deyək ki, təhlükəli bir hal baş verir və sən deyə bilmirsən ki, mənim iş saatım deyil. Öz dostlarım arasında hətta belə bir zarafat edirəm ki, zaman-zaman vaxtında düzgün departament seçmək lazım idi. Çünki misal üçün marketinq və satışın digər departamentlərdən fərqli olaraq deyək ki, bir kafedə belə oturub o işləyə bilər. Amma tutaq ki, bir finansist, maliyyətçi bu dərəcədə rahat ola bilmir. Ən azından o mütləq ki, otelin çərçivələri içərisində olmalıdır. Biz bir karyera yolundan bəhs edirik və bir karyera yoluna stop deməkdən bəhs edirik. Amma çox önəmli bir detal var ki, biz tək deyilik. Bizim arxamızda ailəmiz, yaxınlarımız var. Və bu çox önəmli faktordur ki, karyeranıza stop deyib individuallığa keçdiyiniz zaman ailə həyatında necə oldu bu? Sizə o deyir, anormal belə bu qız nə edir ümumiyyətlə kimi baxdılar, yoxsa bu proses necə baş verdi? Olduğu kimi qəbul elədilər bunu? Mən həmin bu keçidi 2 dəfə yaşamışam həyatımda. Bir universitetdə müəllimə idim, oradan otelçiliyə keçəndə. Yəni O illər üçün universitet müəlliməsi olaraq hansısa bir otelə o vaxtda təzə-təzə açılırdı otellər. Bir orada yaşamışdım, bir də ikinci. Əslində cəmiyyət və yanaşma eyni qalmışdı. Aralarında bəlkə də neçə il, 12 il fərq var idi. Birincidə Gülnur çox gənc idi və təbii ki, qərarını alsa belə bu hadisələr, bu söhbətlər mənə təsir eləmişdi. Təsir eləmişdi ki, yəni 1000 dəfə düşünmüşdüm ki, görəsən həqiqətən doğru yoldayam və çox ağır mənim individual olaraq içimdə emosional çətin olmuşdu. Əlbəttə ki, necə olar? Yəni bir ölç, min ölçülük. Çox mənə bu suallar gəlmişdi. Amma ikinci təcrübəmdə korporativdən tamamilə yox deyəndə məndən başqa bir, çox özgüvənim baxan başqa idi və belə deyim, qərarımı alıb sonra elan verdim. Yəni müzakirəyə çıxartmadım ki, mən bunu etmək istəyirəm, kim nə düşünür. Və təbii ki də ailə dəstəyi çox önəmli idi. Ən çox da həyat yoldaşımın dəstəyi. Çünki ailə tək qadından ibarət deyil, kişidən çox önəmlidir. Və hətta o günlərdə, o vaxtlar mən yoldaşımdan daha çox pul qazanırdım və daha stabilliyim var idi. Ancaq biz oturub götür-qoy eləyəndə ki, mənim növbəti keçəcəyim karyera yolu da, adına karyera deyim,
daha qeyri-stabil, daha belə moody olacaqdır. Biz buna hazırıqmı? Yenə də təhlükəsizlik ortaya gəldi ki, o ev mənə o şəraiti yaratdı ki, narahat olma, sən ürəyincə nədirsə ona davam elə. Son dönemlerin bir aktuallaşan ve birçoklar tərəfindən həm də marketing alətinə dönüşən bir cümlə ifadə var, qadın enerjisi. Qadın enerjisi belə deyək də bir marketing alətidirmi, yoxsa bu həqiqətən var və bunun istiqamətindənmi belə deyək də qadınlar özlərinə dönüb baxmalıdır? Sizin mən o sözü dəstəkləmirəm. Hələ bir başqa adı da var, dişil enerji. Hissəyə girməyəcəm. Mən şəxsən onun tərəfdarıyam ki, qadın qadın olaraq doğulur, kişi kişi olaraq doğulur. Və bunda bu azdır, çoxalar, onda azdır, çoxalar deyə bir şey yoxdur. Hətta təzə bir şey də çıxıb ki, hər birimizin içində həm dişil, həm eril enerji var. Bilmirəm o nə cür ölçülür, kimsə onu ölçürsə də bilmirəm, heç bir tənqidi yanaşmıram. Ancaq öz illər təcrübəmdən deyə bilərəm ki, hə, mənim də bir dönəmim olubdu ki, bunu promote da etmişəm. Ki, qadın enerjini yüksəlt filan filan. Ancaq təcrübə və müşahidələr, yüzlərlə qadınlarla işləmək, mən klubda bizim artıq 1200 nəfəri aşıbdır klub, qadın klubunun üzvləri. Müşahidələrdən ona gəlib çıxmışam ki, yəni qadın qadındır, kişi kişidir. Və bizim içimizdə, eynən kişilərdə də, amma kişilərə çox girişmirəm, çünki o qədər də bilmirəm o barədə. Bizim içimizdə hər kəsin, hamımızın yaşadığımız fəsillər var, düzdür? Ona görə bəzən daha parlaq oluruq, nə bilim, ekstravert oluruq, kiməsə görə eril enerjidə oluruq. Və yaxud da ki, bəzən olur ki, mağaramıza girmək istəyirik, sakitlik istəyirik, isti yemək, isti çay istəyirik. O zaman da dişil oluruq. Yəni, mənə görə bu bir marketing beyin yumasıdır və indi çox təəssüf ki, çox qadın bunu özünə qayıtmaqdan çox özünü itirməyə gətirib çıxarır. Çünki mən hara, nə cür getməliyəm, nə etməliyəm ki, mən dişil enerjimi yüksəldim. Sadəcə sakitcə yerində durub özünə baxmaq yetərlidir. Hospitality-də qadın rəhbərlərin sayı olduqca azdır. Hətta mənim bir-iki izlədiyim qadın rəhbərlər və GM-lər var ki, belə heyranlıqla izləyirəm. Çünki mənə görə bu cəmiyyətdə qadın yetəri qədər təzyiq görür. Bir də təsəvvür edəmirəm ki, o hospitality-də necə bir təzyiqlər görür. Ümumiyyətlə, qadınlar hospitality-də hansı daxili savadları yaşayır, özəlliklə də qadın rəhbərlər? Qadın rəhbərlər ümumiyyətlə bütün sferalarda eyni Daxili savaşı yaşayır. Hospitality-nin biraz da o cəhəti var ki, 24/7 və rəhbər olaraq sən məsuliyyət daşıyırsan. Ancaq burada bir şey var. Ümumiyyətlə qadın 24/7 məsuliyyət daşımağa daha güclüdür nəinki kişilər. Deyilmi? Biz gecəni həm yatırıq, eyni zamanda da ayıq sayığıq ki, uşaqlara nəsə lazım ola bilər. Ümumiyyətlə, qadın fiziki və emosional olaraq çox güclüdür bu yükü daşımağa. Ancaq burada önəmli olan odur ki, individual seçim. Yəni, qadınlar, biz qadınlar yetərincə güclüyük ki, özümüz olaraq, necə deyim, sübut etmək sözünü də istifadə etmək istəmirəm. Göstərək ki, yəni mən rəhbər olaraq heç də kişidən geri qalmıram. Yəni mən bu DNK-mıza yeridilibdir ki, sanki kişi daha yaxşı rəhbərdir. Halbuki kişilər düz bir ağ-qara görə bilirlər. Amma ağ-qara görmək yetərlidirmi? Bəzən o boz tərəfləri də görmək lazım gəlir. Biz qadınlar çox güclü intuisiyamız var. Bəzən uzaq görən oluruq, bəzən qarşıda gələ biləcək bir hadisəni o hiss edə bilirik, deyilmi? Və bu trendimi deyim, qadın liderlik trendini dəstəkləmək məncə iki tərəfli bir işdir. Həm kişi liderlər, həm qadın liderlər
bir yeni bir sistem halına nə cürsə gətirmək lazımdır mənim baxışım odur ki. Çünki qadın elə sübut edə-edə davam edir. Sübut bir gün bu dayanmalıdır məncə ki, nə qədər özümü sübut etməliyəm ki, mən də sənin qədər. Hətta bu maaşa da təsir edir, deyilmi? Aynen. Qadın Çok təəssüf. lider, kişi liderdən daha az maaş alır. Mən özüm də bunu yaşamışam. Halbuki bəlkə də dediyim kimi bir qadın olaraq daha çox işi öz üzərimə götürmüşəm. Ay, belə deyim, cəmiyyət travması mı deyim, cəmiyyət yarası mı deyim? Amma tək Azərbaycan üçün deyil bu. Bu bütün dünyadakı, mən hətta İngiltərədəki təcrübəmdə belə bunu görmüşdüm. Məncə bir gün buna gəlib çıxacağıq ki, qadın həqiqətən sübut etmə ehtiyacında qalmayacaqdır ki, mən bacarıram və məndə mümkündür bu. Bence bu həm də genetik faktorlara dayanan bir şeydir. Çünki bu əsrlərlə davam edən bir şeydir və bunu genetikadan yuyub aparmaq 1-2 ilin işi deyil. Neçə Əlbəttə. nəsil dəyişməlidir və neçə güclü nəsli olan qadınlar olmalıdır ki, bu genetikadan yuyulsun. Məsəl üçün mən hər şeyin çox sevirəm kökünə baxmağa ki, bu bizə necə gəlib. Məsəl üçün deyirlər ki, Şri-Lanka, Tayland, Vyetnam kimi ölkələrdə qonaqpərvərlik çox yüksək həddədir. Oturub onların tarixini araşdıranda quldarlıq dövründən çıxan bir ölkələrdən söhbət gedir. Ömür boyu bir qul xidmət etmək, sahibkara xidmət etmək, ona xidmət göstərmək və s. kimi bir genetik koda sahib bir ölkələrdir və təbii ki, onlar daha yaxşı xidmət göstərəcəklər. Ya da məsəl üçün Azərbaycanın tarixinə baxsaq, tarix boyu biz satmışıq. İndi də diqqət eləsəniz, bizim hətta otellərdə belə ən çox hörmət görən departamentimiz revenue və satışdır. Çünki nəyə görə? Bizə birinci ticarət maraqlıdır. Bizim ən axırıncı fokusumuz qonaqpərvərlikdir. Daha doğrusu xidmətdir. Mən hər zaman deyirəm, bir insan çox qonaqpərvər ola bilər, amma xidmət etməyi sevməz. Bunlar tamam ayrı-ayrı məfhumlardır və mənə görə sanki qadının özünü sübutu dayandırması üçün bir neçə nəsil özünü sübut etməyə doğru gedib və özünü sübut edən qadınların yetişdirdiyi bir qadınlar yaranmalıdır. Ki o zəncir qırılsın bir növ. Burada çox mənim həmişə xoşum gəlir, özümdə onu müşahidə edirəm və qadınlarda paylaşıram. Qadın kişiyə və kişi də qadına rəqib kimi baxmasın. Eynən. Eynən. Çünki həqiqətən mənim rəqibim ola bilməz kişi. Mən bəlkə bir qadınla rəqabətə girə bilərəm. Kişi ilə yox, çünki tam başqa bir fizioloji, biyoloji, emosional tam başqa bir varlıqdır. Eynən bu faktla çox razıyam və çox maraqlı bir təcrübə yaşamışdım. Azərbaycanda Heydər Əliyev mərkəzində çox maraqlı bir tədbir oldu. Səhv eləmirəmsə Paşa Holdingin etdiyi bir tədbir idi. Adını dəqiq xatırlamaya bilərəm, ona görə də deməyim. Və orada bir şirkət məhz spirituallığa bağlı tarot kartlarını özünə uyğunlaşdırıb brendləşdirdi. Bu mənim üçün çox maraqlı görünürdü. Çünki nəyə görə? Adətən korporativ sektorda ən çox tənqid olunan mövzu spirituallıqdır. Hər bu bir növ buna artıq bəzən kal kimi də yanaşırlar. O deyir, fala inanma, falsız da qalma, faldan da qalma. Amma o marka bizə nəyi göstərdi? Statistika göstərdi ki, ən çox ziyarət olunan stend həmin marka idi. Çünki nəyə görə? İnsanlara hamısına o tarot kartları çox maraqlıydı və o kartları çıxardıb və onu eşitmək istəyirdilər. Spirituallıq həqiqətən korporativ sektorda tabudurmu, yoxsa biz niyə özümüzün bu tərəfini korporativ sektorda göstərməkdən çəkinirik? Yəni sanki bunu desək, insanlar bizə qeyri-professional, insanlar bizə işini bilməyən, bu da aylaylon gəzirmiş kimi, o astrologiyaya inanıram deyəndə necə sənə baxırlar? Nə? Sən kitab oxumamısan, belə bir şeyə belə girirlər. Yəni bununla bu həqiqətən bir tabudurmu, yoxsa bu sadəcə bir çox gözəl kamuflaj nöqtəsidirmi? Bir insanın gizlənmə sığınacağıdırmı? Çox maraqlı bir sualdır. Mənə bu sualı hər tərəfdən verirlər həmişə. Çünki mən çox necə deyim, ciddi görüşlərə də xınalı getmişəm.
və tərzimi də dəyişməmişəm ki, mütləq mən korporativ geyinməliyəm və s. Burada əsas nədir? Mənim baxdığım biz ümumiyyətlə spirituallıq nədir? Ruhsallıq. Ruh bizim canımızdır da, bizim özümüzdür, özəyimizdir. Və nə qədər də özümüzü korporativ, nə qədər də necə deyim, o həyatda material göstərsək də o hissəmiz bizim içimizdə var, canımızda var, özümüzdə var, özəyimizdir. Yəni ruhumdur mənim. Necə onu necə deyim, betray'dən Təqsim edə bilər. eynən. Və o bu bizə uşaqlıqdan var bu bizdə. Oyun qatır sanki işə. Və marketinqdə, hospitalda, ümumiyyətlə korporativ həyatda da oyunun çox önəmi var ki, işə həm də bir maraq qatasan ki, bu insan maraqlansın bu işdən. Və məncə spirituallıq, yəni ruhsallıq və yaxud da ki, burada ezoterika, nə bilim, fərqli şeylər ola bilər. İstifadə oluna bilər. Çox yaxşı diqqət cəlb edə bilər. Və mən onun tərəfdarıyam ki, spirituallıqla, ruhsallıqla material dünya fərqli deyil. Yəni mən spiritual oldum, qaçıram dağın başından. Yox, mən onsuz da o cür olsaydım ruhum bu dünyaya gəlməzdi. Oturmuşdu orada öz üçün. Yəni bu dünyaya gəlibsə, bunu geyinibsə, bu paltarı, necə deyim, bu təcəssümü, demək gəlibdir material dünyanı yaşamağa. Ancaq ruh yaddaşımız oradadır və bizə maraqlıdır. Biz qadınlar, kişilər fərqi yoxdur. Bizə simvollar, tarix boyu, minilliklər boyu böyük rol oynayıbdır. Bir vaxt ulduzlara baxardılar münəccimlər. İndi də cəmaət gedir astroloji forecastlara baxır. Heç nə dəyişməyibdir. Bunu professional şəkildə öz korporativ işimizə tətbiq etmək məncə çox da gözəldir. Son artıq 2 sualımı da verəcəm. Bir otel qadın sahibkarının ya da rəhbərinin bizi izlədiyini nəzərə alaraq ona hansı 3 ən vacib nüansı deyərdiniz ki, bunu unutma ya da bayaq dediniz ki, balans yoxdur əslində, amma bunu necəsə balansa saxla ya da burada fokusunu yayındırma deyə biləcəyiniz 3 önəmli detal. Ən çətin sualım budur deyərdim. Mən həmişə yayınıram məsləhət verməkdən. Ancaq öz təcrübəmdən, çünki mən bir müddət də bəlkə də xəbərin var idi, mən bir müddət qadın oteli açdım. Bilmirdim. Mən bir Bakıda, Azərbaycanda hardasa 8 ay fəaliyyət göstərdi, bağladım. Çünki çox çətin idi. Qadın otelini işlətmək, ora kişilər girmək qadağan idi. Eynən hansı zonada açılmış? Şüvalanda və çox da əslində çox da yaxşı gedirdi hər şey. Sadəcə pul gəlsin deyə ora kişi salmaq lazım idi. Və mənim value'larıma da, mənim dəyərlərimə uyğun olmayan bəzi addımlar atmalıydım. Ona görə dayandırdım. Və tövsiyəm nə olar? Məsləhət yox, öz təcrübəmdən. Birincisi biz qadınıq, bu azalmır, çoxalmır. Harda olursa olsun, istəyir evdə, istəyir iş yerində. Özünü unutmamaq, özünün baza ehtiyaclarını unutmamaq. Çünki biz potensialımızı üzə qoymaq üçün baza ehtiyaclarımız yerində olmalıdır. Və baza ehtiyaclar deyəndə çox sadə, geyimimiz rahat, yediyimiz vaxtı-vaxtında yemək və vaxtı-vaxtında hətta tualet ehtiyaclarımızı da qarşılamaq. Bunlar, bazı ehtiyaclar qarşılanandan sonra istəyir prezident ol, istəyir steward ol, fərqi yoxdur. Çox rahat işini maksimum potensialla görə bilərsən. İkincisi, özünü qınamamaq. Bu çox çətin. Hər addımda özünü qınayan biri üçün mən də bunu diqqətə alacağam. Özünü qətiyyən qınamamaq. Düzdür, bəlkə də kişilər məni tutarlar, yəni bombardımana. Məncə qadın səhv eləmir. Qadın heç vaxt səhv eləmir. Qadın yəni möhtəşəm bir varlıqdır. Dünyanın yarısı qadındırsa, digər yarısı o qadınların övladlarıdır. Yəni biz həqiqətən möhtəşəm bir varlıqlarıq. Biz özümüzü, birincisi kişiləri mən çox sevirəm. Yəni həyatımda da çox gözəl kişilər var, hamısını
xidmətindəyəm, çox da sevərəm. Kişilərin yeri başqadır, onlara hörmətim başqadır. Ancaq kişi bizə rəqib deyil. Kişi bizə dəstəkləyir ki, rəqib deyil. Yəni birinci odur ki, özünü unutmamaq, ikinci odur ki, özünü qınamamaq və qulağına sırğa eləmək ki, qadın səhv etmir. Mən Ve kişiyle mukayese eləməmək. nə özünü müqayisə etmək, kişi ilə müqayisə etməmək və rəqabətə girməmək kişilərlə. Mən bu faktorla çox razıyam ki, mən hər zaman onu deyirəm ki, qadın və kişi münasibətində sadəcə yanlış insanlar var. Yəni kişi bunu yanlış elədi deyə bir şey yox. Və o həyatda qalıb ya da o həyatdan getmək də bizim seçimimizdir. Məsəl üçün mənə bəzən deyirlər ki, bu mövzuda çox şanslısınız ki, belə bir şey var və baxırsan ki, sən ona deyəndə ki, bu mənim seçimimdir, o onunla razılaşmır. Və hətta ona xatırladanda ki, bəs sən bu seçimini dəyişə bilərsən. Hətta məsələn, olmaq istədiyin korporativ mühitdə yanlış insanlar əhatəsindəsənsə, sənə görə məsəl üçün, kimin nəsə görə ola bilər ki, o der ki, niyə o kollektiv çox qəşəng idi. Amma sənə görə yanlışdırsa, sən orada qalmamağı seçə bilərsən. Əgər orada böyüyə bilmədiyini düşünürsənsə, sənin siz dediyiniz kimi dəyərlərinə önəm verilmədiyini düşünürsənsə, sən orada qalmamağı seçə bilərsən və son olaraq da Günlar, bizi izləyən Turizm Universitetinin də tələbələri var. Turizm və otelçilik ixtisası, ümumiyyətlə bu sektora maraqlı ixtisasda oxuyan, bələdçilik oxuyan və s. tələbələrimizə 10 il əvvəl Günlar bu podkasta baxsaydı, nələri eşitmək istəyərdi? İstəyərdim ki, elə tələbələrimizə onlar deyəsiniz. Bir zamanlar bizim bu şansımız yox idi və biz çalışırdıq xarici təcrübələri analiz edək və gətirək Azərbaycana və o zaman özəlliyimizi itirirdik. Öz individual genetik kodlarımızı, öz milli kodlarımızı itirirdik. Amma indi sizin şansınız var ki, hal-hazırki öz Azərbaycanda yetişmiş, Azərbaycan təcrübəsində yetişmiş mütəxəssislərdən öyrənəsiniz. Bir tövsiyəm olardı ki, birincisi hospitality daha tez və gözəl məktəbdir. Yəni bizi həqiqətən hər tərəfli inkişaf etdirmək üçün Eynən. çox gözəl bir sferadır, əgər marağınız varsa ona. İkincisi məsuliyyətdir, böyük məsuliyyətdir. Yəni qonaqpərvərlik sahəsində özünü həm gentleman, həm o necə deyim, qonaq kimi də hiss etməyi bacarmalısan, həm də ki qonağa xidmət edən kimi də hiss etməyi Eynən. bacarmalısan. Və bu məsuliyyəti götürüb həqiqətən dedication, özünü həsr edəndə bu işə çox gözəl, nəinki iş həyatı qalsın qırağa, karyera inkişafı da çox olur. Ancaq plus da həyat keyfiyyətlərimizi çox dəyişir. Ona Çox görə razıyam. uğur olsun hər birinə. Bu yaxınlarda çox maraqlı bir Instagramda video qabağıma çıxmışdı. Məhz qonaqpərvərlik sahəsinin işçiləri üçün idi. Deyir, o qədər işdə demişəm ki, buyurun, çox sağ olun. Xoşdur. Deyir, avtobusdan düşəndə biri dedi, çox sağ olun. Deyir, buyurun, çox mən təşəkkür edirəm. Mən bir anda düşündüm ki, mən niyə təşəkkür edirəm? Bu da onun kimi bir o deyir, ixtisas defektidir ki, insan avtomatik o qədər hər şey üçün təşəkkür etməyi öyrəşir ki, buna da təşəkkür edir. Çox təşəkkür edirəm Günlar gəldiyiniz üçün. Mənim üçün çox maraqlı idi. İnanıram ki, bizim qonaqlarımız üçün də çox maraqlıdır. Sizdən son sözü də alın və yekunlaşdırıram podkastı. Mən də çox təşəkkür edirəm. Mən bəlkə də çox görsənmirəm sosial mediada, amma bu bir şərait hətta mənə də bir şərait yaratdı ki, sözlərimi, təcrübəmi sizlərlə paylaşım. Ümid edirəm xeyirli, faydalı oldu. İnşallah xeyirli olsun. İnşallah. Belə əziz Danışır Turizm podkastı izləyicilərini, bizim sloqanımız belədir. Biraz kobud səslənir. Burada hər kəs danışacaq, amma əsas məqsədimiz odur ki, sektorda öz sözünü demiş mütəxəssislərin öz təcrübələrini heç bir filtr olmadan olduğu kimi sizlərlə paylaşacağı bir platforma yaratmaqdır. Danışır Turizm podkastı heç bir şirkət, şəxs, fərd və insanlar tərəfindən və qurumlar tərəfindən maliyyələşmir. Ona görə də bizim inkişafımız birbaşa sizin yazacağınız rəydən, etdiyiniz like-dan və eyni zamanda da dostlarınızla paylaşımdan asılı olaraq böyüyür. İnanıram ki, siz də bizi dəstəkləyirsiniz. Odur ki, aktivliyinizi də gözləyirik. Növbəti Danışır Turizm podkastında növbəti çox maraqlı bir spikerimlə görüşmək üzrə deyirəm. Hələlik özünüzə yaxşı baxın.